Ermənistan silahlı qüvvələri Azərbaycan aviasiya vasitələrini Zenit raket kompleksi ilə vurmaq istəyib. İyunun 12-sində səhər saatlarında cəbhənin Füzuli istiqamətində Azərbaycan hərbi hava qüvvələrinin aviasiya vasitələrinin planlı tərmim uçuşları həyata keçirilib. Müdafiə Nazirliyindən verilən məlumata görə, bu zaman Ermənistan silahlı qüvvələri OSA Zenit raket kompleksini tətbiq etməklə aviasiya vasitələrimizi vurmağa uğursuz cəhd göstərib. Zenit raket kompleksindən buraxılan 2 ədəd raket hədəfə dəyməyərək havada partlayıb. Bu, hərbi pilotlarımızın ustalığı və aviasiya vasitələrimizdə quraşdırılmış müasir cihazlar sayəsində, digər tərəfdən isə düşmənə məxsus hərbi texnikanın köhnə və keyfiyyətsiz olması, onun idarə olunmasına təhkim edilmiş döyüş heyətinin isə hazırlıq səviyyəsinin aşağı olması nəticəsində mümkün olub. Düşmən tərəfdən buraxılan raketlərdən birinin hərəkət trayektoriyası və hədəfdən yan keçməsi anı aviasiya vasitələrimizin tərmim uçuşlarının çəkişlərini həyata keçirmək üçün havaya qaldırılan pilotsuz uçuş aparatımız tərəfindən qeydə alınıb.